Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Növbəti ay içində işsiz şəxslərə 190 manat müavinət veriləcəyini bilirik. Elə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat xidmətinin rəhbəri Fazil Talıblı da İşsiz vətəndaşlara 190 manat bir dəfəlik yardımın ikinci ayının verilməsindən danışıb. Vətəndaşların ikinci ayın ödənişini almaq üçün banklara getmələrinə ehtiyac olmadığını bildirib. Fazil Talıblı vətəndaşların hər biri ilə əlaqə saxlanılacağını, hansı banka yaxınlaşmalı olacaqları və bank kartının əldə edilməsi ilə bağlı məlumat veriləcəyini qeyd edib. Hər bir vətəndaşın adına bank hesabı açılacağını və 190 manat alacaq işsiz vətəndaşlarla bağlı artıq bank kartlarının sifariş verildiyini vurğulayıb. Xatırladaq ki, əvvəldə 200 min insana 190 manat verilməsi nəzərdə tutulurdusa, bu ay və növbət ay daha 400 min nəfərə maddi yardım ediləcək. Vətəndaş 190 manat müavinət alıbsa, sistemdə məlumatların mövcud olduğundan ikinci dəfə qeydiyyatdan keçməyinə ehtiyac qalmayacaq və növbət ay bu sistem özü yeniləcək. 190 manat alındıqdan 30 gün sonra yenidən 190 manat veriləcək. Lakin bu proses bu dəfə fərqli şəkildə olacaq. Belə ki, 190 manat poçtdan yox, bank vasitəsilə veriləcək. 190 manat verilən şəxslər üçün bank hesabları açılacaq və may ayı üçün nəzərdə tutulmuş olan müavinətlər həmin bank hesablarına ödəniləcək. Vətəndaşlar bu kartları necə əldə edəcəkləri ilə bağlı məlumatı isə qeydiyyatdan keçdikləri zaman istifadə etdikləri nömrələrə gələn SMS vasitəsilə öyrənəcək. Sonda isə qeyd edək ki, kartlardan həm onlayn, həm də nağd şəkildə istifadə etmək mümkün olacaq. Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin yeni tərkibi müəyyənləşib. Belə ki, bu barədə Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitəsinin sədri Səməd Seydov məlumat verib. Səməd Seydov Avropa Şurası Parlament Assambleyasının daimi komitəsinin pandemiyadan sonra aprelin 30-una təyin edilmiş ilk onlayn iclasında iştirak edəcək Azərbaycan nümayəndə heyətinin tərkibinin artıq məlum olduğunu vurğulayıb. Nümayəndə heyətinin yeni tərkibinin rəhbəri də məhz Səməd Seydovdur. Nümayəndə heyətinin tərkibini isə Kamal Cəfərov, Sevinç Fətəliyeva, Pərvin Kərimzadə, Nigar Arpadarayı, Tural Gəncəliyev, Könül Nurullayeva, Erkin Qədirli, Rafael Hüseynov, Sabir Hacıyev, Fazil Mustafa və Asim Mollazadə daxildir. Dünyada koronavirusa yoluxanların sayı 3 milyonu keçdi. COVID-19-a ən çox yoluxma faktı isə Amerika Birləşmiş Ştatlarında qeyd alındı. Belə ki, Amerikada 987.322 nəfərdə koronavirusa yoluxma faktı müəyyən edilib. Bu ölkə 55.415 nəfərlə ölüm sayına görə də antirekord əlində saxlayır. Yoluxma sayına görə ikinci yerdə 226.629 nəfərlə İspanya, üçüncü yerdə isə 197.675 nəfərlə İtaliya qərarlaşıb. Azərbaycana qonşu olan dövlətlərdən üçü isə yoluxma sayına görə ilk onluğa daxildir. İlk onluqda 7-ci 110.130 nəfərlə Türkiyə, 90.481 nəfərlə İran 8-ci, 87.147 nəfərlə isə Rusiya 9-cudur. Gürcüstanda isə yoluxanların sayı 496 nəfərdir. Qeyd edək ki, koronavirus indiyə qədər bütün dünyada 207.090 nəfərin həyatına son qoyub, 882.552 nəfər isə sağalıb. Bugündən etibarən qonşu ölkə Gürcüstanda da karantin qaydaları yumşaldılır. Belə ki, ölkədə qadağaların aradan qaldırılmasının birinci mərhələsi başlayıb. Bununla bağlı Gürcüstan Başnazirinin müşaviri İrakli Çikovani jurnalistlərə açıqlama verib. Belə ki, avtomobillərin, taksilərin, onlayn mağazaların işləməsinə, hər hansı malın çatdırılmasına və açıq kənd təsərrüfatı bazarlarının fəaliyyətinə icazə verilir. Sərt karantin zonaları elan edilmiş bələdiyyələr və inzibati hissələr istisna olmaqla bütün ölkə daxilində məhdudiyyətlər aradan qaldırılacaq. Bundan əlavə 27 və 28 aprel tarixlərində istisna hal kimi yalnız qeydiyyat ünvanına qayıtmaq üçün Tiblisi, Rustavi, Batumi və Kutaisi-dən giriş və çıxışa icazə verilir. Xatırladaq ki, bu şəhərlərə giriş və çıxış qadağası aprelin 15-də tətbiq edilib. Dünyada kifayət qədər nüfuzlu elm mərkəzlərindən sayılan Singapur Texnologiya Universitetinin mütəxəssisləri böyük dövlətlərdə koronavirus pandemiyasının yekunlaşacağına dair proqnozlarını açıqlayıb.
Belə ki, mütəxəssislər pandemiyanın ən tez Rusiyada başa çatacağı qənaətindədir. Onların proqnozlarına görə isə Rusiyada koronavirus pandemiyası təxminən iyulun 20-sində başa çatacaq. Həmin vaxtdan sonra yeni yoluxmalar qeydə alınmayacaq. Mütəxəssislərin fikrincə, koronavirusun ən gec yaxasını buraxacağı ölkə isə Amerika Birləşmiş Ştatları olacaq. Amerika Birləşmiş Ştatlarında isə COVID-19 pandemiyasının avqustun 27-sində bitəcəyi gözlənilir. Həmçinin epidemiyanın Böyük Britaniyada avqustun 14-ündə, Fransada avqustun 5-ində, Almaniyada isə avqustun 1-ində bitəcəyi proqnozlaşdırılır. Xatırladaq ki, bundan öncə Kremlin sözçüsü Dmitri Peskov Rusiyada pandemiyanın iyun ayından etibarən xeyli yüngülləşəcəyinə ümid etdiklərini söyləmişdi. Amerika Birləşmiş Ştatları nefti yenidən sürətlə ucuzlaşmaqdadır. Bakı vaxtı ilə saat 15:45 olan məlumata görə New York'un NYMEX MTA birjasında White markalı ABŞ neftinin iyun futures qiymətləri 16,71% azalaraq 14,11 ABŞ dollarına düşüb. London birjasında Brent markalı neft isə 3,82% ucuzlaşaraq 20,62 ABŞ dolları olub. White markalı neftin belə sürətlə ucuzlaşmasının səbəbi tədarük edildiyi Oklahoma ştatında yerləşən Cushing neft anbarlarının tezliklə tam dolacağı ilə bağlı narahatlıqlardır. Aprelin 17-sində isə Amerika Birləşmiş Ştatlarının neft ehtiyatları 518,6 milyon barelə çatıb. Xatırladaq ki, ölkədə ən böyük neft ehtiyatları 2017-ci ildə 535 milyon barel qeydə alınıb. Koronavirus pandemiyasının yaratdığı sosial-iqtisadi çətinliklərin aradan qaldırılması ilə bağlı hökumətə ünvanlanan çoxsaylı təkliflərdən biri də uşaq pulunun bərpa olunması ilə bağlıdır. Bu barədə müxtəlif vaxtlarda həm müxalifət nümayəndələri, həm iqtisadçılar, həm də bəzi deputatlar danışır. Deputat Əli Məsimli aprelin 24-də Milli Məclisin plenar iclasında uşaqlara aylıq müavinətlərin verilməsinin bərpa olunmasını təklif edib. Əgər biz uşaq pulunu bərpa edə bilsək, yardıma ehtiyacı olan insanların da çoxunun problemini həll etmiş olarıq, deyə Əli Məsimli bildirib. Əmək Hüquqları Liqasının rəhbəri sosial məsələlər üzrə ekspert Sahib Məmmədov isə bu barədə uşaq pulu verilsin təklifini səsləndirənlərin 90%-nin söhbətin nədən getdiyini bilmədiyini qeyd edib. Ekspert məsələ ilə bağlı təkliflərini hazırlayıb hökumətə təqdim etməyi planlaşdırdığını, uşaq pulu deyilən müavinətin dünya praktikasında onlarla növ olduğunu diqqətə çatdırıb. Sahib Məmmədov uşaq pulunun uşaq doğulana qədər və sonra bir dəfəlik, aylıq, ünvanlı və ya ünvansız olduğunu və bu müavinət növünə ailə müavinəti də deyildiyini qeyd edib. Ekspert Azərbaycanda uşaq müavinəti ünvansız verilə bilməz deyə də fikir bildirib. Səbəbini isə sadə olduğunu açıqlayıb. Ünvansız olaraq ölkələr verir ki, əhali artımı mənfi tempa malikdir. Azərbaycanda əhali artımı dünyada ən yüksək yerlərdədir. Hər 1000 nəfərə 8,3 nəfər təşkil edir. Müqayisə üçün Rusiyada 0, Macaristanda isə mənfi 7-dir. Deməli, uşaq pulu deyilən müavinət ünvanlı olmalıdır. Ünvanlıdırsa, deməli, paralel 2 ünvanlı ailə müavinətinin olması isə məntiqsizdir. Belə də ünvanlı dövlət sosial yardımı ləğv olunmalıdır. Ünvanlı dövlət sosial yardım ləğv olunsa, onda yalnız uşağı olanlar ünvanlı yardım ala biləcək, deyə Sahib Məmmədov qeyd edib. İqtisadçı Quba Dibadoğlu isə bildirib ki, ünvanlı dövlət sosial yardım proqramı uşaq pulu müavinətlərini əvəz edə bilməz. Quba Dibadoğlu ünvanlı sosial yardımın əhatə dairəsinin çox məhdud olduğunu, 15 yaşa dək uşaqların böyüdüyü ailələrin heç 10%-ni təşkil etmədiyini bildirdi. Azərbaycanda ünvanlı dövlət sosial yardımı alanların sayının ildən ilə azaldığını deyən ekspertin sözlərinə görə, 2014-cü ildə bu proqramdan 143,337 ailə bəhrələnmişdirsə, 2018-ci ildə göstərici 50,000 ailəyə də yazılıb. Halbuki 2019-cu il 1 yanvar tarixi olan məlumata görə, Azərbaycanda 0-14 yaşlı uşaqların sayı 2,239,100 nəfər təşkil edib. Ekspert Azərbaycanda 0-14 yaşlı uşaqların sayının kəskin şəkildə azalmasının həm də ölkədə qocalma prosesinin də sürətləndiyini göstərdiyini bildirib. Quba Dibadoğlu hesab edir ki, bu faktda Azərbaycanda uşaq pulu müavinətlərinin bərpasına böyük ehtiyac olduğunu deməyə əsas verir. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.